Obyektiv efirdədir. Ölkəmizdə son 5 ildə 4 sosial islahat paketi həyata keçirilib. Bugün həmin islahatlar haqqında danışacağıq. Təbii ki, qonağımla birgə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdür müavini Pərviz İbrahimli qonağımdır. Xoş gəlmisiniz. Xoş gəldik. Pərviz müəllim, əvvəlcə istəyirəm gəlin az öncə qeyd etdiyim 4 sosial islahat paketinin nəticələri barədə danışaq. Məlum olduğu kimi Azərbaycan dövlətinin əsas məqsədi əhalinin layiqli həyat səviyyəsini təmin etmək olmuşdur və hər zaman da sosial təbəqədən olan şəxslərin müdafiəsinin gücləndirilməsi həmişə dövlətin prioritet istiqamətləri olmuşdur. Qeyd etdiyiniz kimi 2018-ci ildə 2023-cü illər ərzində dövlət tərəfindən 4 sosial islahat paketi imzalanmışdır və icra edilmişdir. Ümumilikdə bu sosial islahatlar paketi çərçivəsində əhali 4 milyon nəfəri əhatə olunmuşdur və dövlət büdcəsindən əlavə olaraq 7 milyard manat vəsait ayrılmışdır. İslahatlar nəticəsində həm əmək haqqı fondu artırılmışdır, minimum əmək haqqı artırılmışdır. Belə ki, əmək haqqı fondu 2,8 dəfə artırılmışdır 4 islahat çərçivəsində. Minimum əmək haqqı 2,7 dəfə artırılmışdır. Ölkə üzrə orta əmək haqqı isə 2 dəfə artırılmışdır. Eyni zamanda sosial ödənişlərin də artımları, yəni əsaslı artımları müşahidə edilmişdir. Belə ki, əmək pensiyasının minimum məbləği 2,5 dəfə artırılmışdır. Yaşa görə pensiya məbləği 2,2 dəfə, pensiyanın orta məbləği isə 2,4 dəfə artırılmışdır. O cümlədən sosial müavinətlər və prezident təqaüdlərinin məbləği 5 dəfə artırılmışdır. Cənab prezident tərəfindən hər il mütəmadi olaraq bu kateqoriyada olan şəxslərin sosial ödənişlərin artırılması ilə bağlı müvafiq fərman və sərəncamlar imzalanır. Həmçinin nəzərinizə çatdırım ki, 2020-ci ildə Vətən müharibəsindən sonra şanlı zəfərimizdən sonra ölkə başçısının müvafiq tapşırığına əsasən digər dövlətlər, digər qurumlarla yanaşı, həmçinin Əmək Naziri tərəfindən də şəhid ailələrinə və müharibə əhalilərinə edilən göstərilən xidmətlər daha da genişləndirilmişdir. Post-müharibə dövründə geniş miqyaslı işlər görülmüşdür. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həmin post-müharibə dövründə deməli, 4000-dən çox şəxsə müharibə ilə əlaqədar 50 təyin olunmuşdur. Şəhid olan 3000 şəhidin bütün ailə üzvləri sosial ödənişlərindən təmin olunmuşdur. Həmçinin müharibə zamanı ətraflarını itirən şəxslər yüksək texnologiyalı protezlərlə təmin olunmuşdur ki, hazırda 500-ə yaxın şəxsin həmin yüksək texnologiya protezlərdən təmin olunmaqla onların həyati fəaliyyətləri daha da təkmilləşdirilmişdir, yəni daha da rahatlaşdırılmışdır, adaptasiya olunmuşdur. Həmçinin post-müharibə dövründə bildiyiniz kimi əsas istiqamətlərdən də biri həm şəhid ailələrinin, həm müharibə əhalilərinin, eyni zamanda müharibə iştirakçılarının məşğulluğu ilə bağlı olmuşdur. Belə ki, post-müharibə dövründə 10500 nəfər şəxs özünə məşğulluq proqramına cəlb olunmuşdur. Onların əksəriyyəti aktivlərlə təmin olunmuş, digərləri aktivlərin verilməsini gözləyirlər. Məşğulluq agentliyi tərəfindən bu istiqamətdə məşğulluq marafonu elan olunmuşdur ki, həmin məşğulluq marafonuna iri şirkətlərlə yaraşıb xeyli şirkətlər cəlb olunmuşdur və vətəndaşlarımız həmin şirkətlər tərəfindən müvafiq işlərlə təmin olunmuşdur. Rəqəmlərdən də göründüyü kimi, sırf həssas təbəqədən olan əhalinin gəlirlərinin artırılması və onların layiqli həyat səviyyəsi təmin edilməsi istiqamətində dövlət tərəfindən geniş miqyaslı işlər görülmüşdür. Ölkəmizdə aparılan sosial islahatların əsasını şəhid ailələri və müharibə ilə bağlı əlilliyi olan şəxslər üçün dəstək mexanizmləri təşkil edir. Həmin kateqoriyadan olan şəxslərin sosial təminatının artırılması üçün hansı addımlar atılır? Hər zaman Azərbaycan dövlətinin əsas məqsədi ilk növbədə şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin sosial təminatının gücləndirilməsi olmuşdur. Bununla bağlı dövlət tərəfindən bir çox proqramlar icra olunur. Şəhid ailələrinə, müharibə əhalilərinə Azərbaycan Respublikasının prezident təqaüdləri verilir, pensiyalar, sosial müavinətlər həyata keçirilir, o cümlədən şəhid ailələri mənzillərlə təmin olunurlar dövlət vəsaiti hesabına, müharibə əhalilləri isə həm mənzillərlə, o cümlədən rahat hərəkətinin təmin edilməsi məqsədi ilə avtomobillərlə təmin olunurlar. Son 5 il ərzində şəhid ailələrinə verilən təqaüdlərin məbləği 2,8 dəfə artırılaraq 600 manata çatdırılmışdır, o cümlədən müharibə əhalilərinə verilən prezident təqaüdlərinin orta məbləği. O da 2,8 dəfə artırılmışdır. 50 dərəcəsindən asılı olaraq 500 manat hal-hazırda 500 manat, 400 manat və 330 manat məbləğində prezident təqaüdləri ödənilir. Həmin şəxslərə verilən ailə başçısının itirməyə görə pensiya, o cümlədən
50-yə görə verilən pensiya və müavinətlərin məbləğində də ciddi artımlar müşahidə olunmuşdur. Son illərdə ölkə rəhbərliyi tərəfindən bu kateqoridən olan şəxslərə mənzil təminatı daha da gücləndirilmişdir. Belə ki, son 5 il ərzində 9000 şəxsə mənzillər verilmişdir. Təxminən 2000 şəxsə yaxın isə şəxsə avtomobillər verilmişdir. Ümumilikdə proqram çərçivəsində 15000-ə yaxın şəxs mənzillərlə təmin olunmuşdur. 7800 nəfərə yaxın şəxs avtomobillərlə təmin olunmuşdur. Söylədiyim rəqəmlərdən də göründüyü kimi, təkcə son 5 ildə ümumilikdə əlavə olaraq 9000 şəxs mənzillə təmin olunmuşdur. Bu ümumi proqramın 60%-dən çoxunu əhatə edir ki, təkcə 5 il ərzində düşür. Eyni zamanda da avtomobillərlə təmin olunma da son 5 ildə ümumi verilən avtomobil sayının 30%-ni təşkil edir. Və məlumunuz olduğu kimi, cənab prezident tərəfindən keçən həftə iyul ayının 16-sında şəhid adının əbləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında qanun təsdiqini tapmışdır, edilmiş dəyişikliklə bağlı təsdiqini tapmışdır. Bu dəyişikliyə əsasən mənzil növbəsinə uçota alınmış şəxs şəhid ailəsi üzvü vəfat etdikdə və yaxud da ki, uçota alınmış şəxs sonradan şəhid statusu verildikdə, onlar vəfat etdikdə onların növbəsi ailə üzvlərinə ötürülür. Məlumunuz olduğu kimi, bu günə dək həmin şəxslər, uçota alınmış şəxslər vəfat etdikdə, onların növbəsi digər ailə üzvlərinə ötürülmürdü. Bu da bəzi hallarda mənzil təminatının sürətləndirilməsinə öz mənfi təsirlərini göstərdi. Artıq bu qanun edilmiş dəyişikliklə əlaqədar olaraq artıq bütün növbəyə götürülmüş şəxslər müəyyən müddətdən sonra vəfat edərlərsə, onların ailə üzvləri də həmin mənzillərlə təmin olunacaq. Yəni onlar məsəl üçün deyirəm, tutaq ki, vətəndaş 2020-ci ildə növbəyə durmuşdursa və bu gün vəfat edirsə, artıq onun ailə üzvü növbəyə duranda həmin şəxsin uçota durduğu tarixdən növbəyə götürülür və daha tez mənzillərlə təmin olunurlar. Bu da öz növbəsində şəhid ailələrinin mənzil təminatının gücləndirilməsinə, onların sosial rifahın daha da yaxşılaşdırılmasına öz təsirini göstərir. Pərviz müəllim, mənzil təminatının tam yekunlaşması nə zamana planlaşdırılır? Belə bir varmı? Bəli, bununla bağlı cənab prezidentin sərəncamı imzalanmışdır 2021-ci il ərzində. Bütün şəhid ailələri, o cümlədən müharibə ilə əlaqədar 50 olan şəxslər, yəni Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda 50 qazanmış şəxslər 2025-ci ilin sonuna dək, növbəyə götürmüş şəxslərin hamısı 2025-ci ilin sonuna dək mənzillərlə təmin olunacaq. Təkcə nəzərinizə çatdırım ki, son illərdəki mənzil təminatı proqramının genişləndirilməsi əvvəlki illərə nisbətən 3 dəfədən çox artırılmışdır. Belə ki, bununla bağlı cənab prezidentin özündə tapşırıqları olmuşdur ki, hər il daha çox əhali mənzillə təmin olunsun. Biz son illərdə hər il üçün 1500 mənzil şəhid ailəsi və müharibə əllərini mənzillərlə təmin edirik. O cümlədən həmin sərəncama əsasən şəhid ailələrinə yanaşı, həmçinin Çernobıl hadisələri zamanı 50 olan şəxslər də nazir tərəfindən mənzillə təmin olunur. Həm Çernobıl qəzasını ləğv ilə əlaqədar iştirak edənlər, həm də ki, həmin dövrdə Çernobıl qəzasında hərbi qulluqçu kimi iştirak edən şəxslər də mənzillərlə təmin olunurlar. Bugünkü gün həm Azərbaycan, həm Bakı şəhərində, həm də ki, Azərbaycanın digər regionlarında mənzil təminatı genişləndirilmişdir. Biz planlayırıq ki, növbəti ilin sonuna dək növbəyə götürülmüş bütün bu kateqoridən olan şəxslər mənzillərlə təmin olunsunlar və nəzərinizə çatdırım ki, nazir tərəfindən həmin ailələrə verilən mənzillər tam təmirli şəkildə təqdim olunur. Qeyd etdiniz ki, 2025-ci ilə qədər artıq bu proses yekunlaşmalıdır. Hər halda təkcə yaşayış komplekslərində mənzillə təmin olunacaq şəxslər deyil, həmçinin fərdi evlərlə təmin olunmalı olan şəxslər də mənzillə təmin olunacaqlar. Bəli. Bakı şəhərində şəxslər sırf mənzillərlə təmin olunurlar, yəni yaşayış komplekslərində onlara mənzillər verilir. Regionlarda isə həm mənzillər tikilir, verilir, həm də vətəndaşların istəyinə uyğun olaraq, əgər onların hər hansı bir torpaq sahələri mövcuddursa, həmin torpaq sahəsində həmin şəxslərə fərdi evlərlə inşa edilərək onların istifadəsinə verilir. Pərviz müəllim, ünvanlı dövlət sosial yardımı proqramı da sosial islahatların əsas hissəsidir. Bu yaxınlarda bəzi yeniliklər də oldu hətta bu istiqamətdə. Zəhmət olmasa bundan bağlı sizə geniş məlumat vermək istəyirəm. May ayından daha öncəyə qayıdaq. 2023-cü ilin oktyabr ayında Nazirlər Kabinetinin müəyyən olmuş qaydalarında dəyişiklik edilmişdir ki, bu dəyişikliklə birbaşa vətəndaşların sosial yardımla əhatə olunması dairəsini genişləndirir. Belə ki, həmin dəyişikliyə əsasən vətəndaşlar hər dəfə sosial yardım müddəti bitdikdən sonra yenidən müraciət etmək, müraciət etməli olurlar. Lakin qaydalara edilmiş dəyişikliyə əsasən ailənin tərkibi və yaşayış ünvanı dəyişmədikdə,
həmin ailədə ailə başçısının itirməyə görə müavinət və yaxud pensiya alan şəxs olduqda, 3 və daha çox uşağı olduqda və yaxud da ki, birinci dərəcə əlilliyi və yaxud da ki, iki nəfər ikinci dərəcəli əlilliyi olan şəxslər olduqda, artıq bu şəxslər sosial yardım müddəti bitdikdən sonra növbəti dəfə bir il ərzində müraciət etdikdə onlara avtomatik olaraq sosial yardım təyin olunacaq, yəni onların evlərində maddi məişət şəraiti müayinəsi həyata keçirilmədən proaktiv qaydada müraciətlərinə əsasən ən qısa zamanda sosial yardım təyin olunacaqdır. Digər bir dəyişiklik odur ki, dəyişikliyə qədər olan qanunvericilikdə vətəndaş ailədə yeni uşaq doğulduqda və yaxud da ki, kimsə vəfat etdikdə, hərbi xidmətdən hər hansı bir ailə üzvü qayıtdıqda və yaxud da ki, əgər vətəndaş əyani təhsil alırsa universitetlərdə 23 yaş tam olduqda dayandırılırdı. Eyni zamanda ailədə 8 yaşa dək uşağa qulluq edən şəxs varırdısa, sosial yardım müddəti uşağın 8 yaşı tamam olana qədər dayandırılırdısa, artıq edilmiş dəyişikliyə əsasən bu halların heç biri nəzərə alınmayacaq, ailəyə təyin edilmiş sosial yardım bir il müddətinə təyin olunacaq. Yəni, uşağın 8 yaşı tam olsa da belə kimsə əskərlikdən qayıtsa və yaxud da ki, yəni təhsil alan şəxsin 23 yaşı tam olsa belə, bu müddət onun yaşın tam olmasına məhdudlaşdırılmayacaq, sosial yardımın müddətinin sonuna qədər onlar sosial yardımla təmin olunacaqlar. Digər bir dəyişiklik VEMTAS alt sistemində interfeysində edilmiş dəyişiklikdir ki, o da 2024-cü il may ayının 29-unda artıq vətəndaşların kütləvi istifadəsinə verilmişdir. Həmin dəyişikliyə əsasən vətəndaşlar dəyişikliyə qədər vətəndaşda bir çox məlumatları qeyd etmək məcburiyyətində qalırlar ki, bu da onların həm vaxt itkisinə səbəb olurdu, həm bəzi hallarda vətəndaşlar özlərinin asılı olmayan səbəbdən düzgün məlumat vermədikdə sistem imtina verirdi və vətəndaşlar təkrar müraciət etmək məcburiyyətində qalırlar. Artıq bu dəyişiklikdən sonra vətəndaşlar sosial ödənişlərlə bağlı, yəni pensiya müavinətlə bağlı hər hansı bir məlumatı qeyd etməyəcəklər. Əmək haqqıdır, tələbələrindən bağlı prezident təqaüdləridir, torpaq mülkiyyəti ilə bağlı məsələlərdir, əlilliyi ilə bağlı, əlilliyə qulluq edən şəxslərlə bağlı məlumatlardır ki, artıq bu məlumatları vətəndaşlar verməyəcək. Həmin məlumatlar Nazirliyin elektron sistemləri vasitəsilə aidiyyatı dövlət qurumlarından əldə olunacaq və ən qısa zamanda emal olunaraq vətəndaşın sosial yardım təyin edilməsi ilə bağlı müəyyən qərar veriləcəkdir. Pərviz müəllim, heç də hər kəsin texnoloji bilikləri eyni deyil. Ənənəvi qaydaya üstünlük verənlər də var. Bu şəxslər daha çox yaşlı nəslin nümayəndələridir. Həmin şəxslər hara müraciət edə bilərlər ünvanlı dövlət sosial yardımla bağlı? Əgər vətəndaşların internetə və çıxışı yoxdursa və yaxud da ki, kompüter texnologiyalarını istifadə edə bilmirlərsə, onlar Bakı şəhərində dost mərkəzlərinə müraciət edə bilərlər. Bütün dost mərkəzlərində vətəndaşlara özünə xidmət göstərilməsi üçün müəyyən kompüter avadanlıqları ayrılmışdır və könüllülər onlara kömək etməklə vətəndaşların müraciətlərinin doldurulmasına birbaşa kömək edirlər. Yəni, vətəndaşların digər bir yerlərə müraciət etməsinə ehtiyac yaranmır və onlar öz məlumatlarını deməklə könüllülər onlara kömək edirlər. Eyni zamanda regionlarda Dövlət Sosial Müdafiə Fondunun filialları mövcuddur ki, vətəndaşlar ora müraciət etməklə istiqamət əldə edə bilərlər və fondun əməkdaşları tərəfindən onları yönləndirilərək sosial yardımın doldurulmasına, köməklik göstərilməsinə öz müsbət təsirini göstərirlər. Keçən il sosial xidmətlər sahəsində strategiya qəbul edilib. Bu strategiyanın qəbul edilməsi sosial xidmətlər sahəsində hansı yeniliklər gətirəcək? Bəli. Çox gözəl vurğuladı. Cənab Prezident tərəfindən 2023-cü ilin avqust ayında Azərbaycan Respublikasının sosial xidmət inkişafına dair 23-26-cı illəri əhatə edən dövlət proqramı təsdiq edilmişdir. Dövlət proqramına əsasən həm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, həm də digər sosial xidmət sahəsində fəaliyyət göstərən dövlət qurumlarına müəyyən tapşırıqlar və öhdəliklər qoyulmuşdur. Bunlardan ən başlıcası əhaliyə xidmət göstərən sosial xidmət müəssisələrinin kadr potensialının gücləndirilməsi. Bildiyiniz kimi, bugün bizdə müəyyən kadr çatışmazlıqları müşahidə olunur. Nəzərə alsaq ki, 2023-cü ilin dekabr ayında da Cənab Prezidentin müvafiq fərman və sərəncamları ilə müəyyən sosial xidmət müəssisələri, uşaq evləri Nazirliyin tabeliyinə verilmişdir və Nazirliyin bu istiqamətdə fəaliyyət dairəsi daha da genişləndirilmişdir. Həmin dövlət proqramında əhaliyə xidmət göstərən şəxslərin kadr potensialının gücləndirilməsi, onlara ölkə daxilində müəyyən təlimlərin keçirilməsi, eyni zamanda bildiyiniz kimi bugünkü gündə sosial xəritələşmə öz əksini tapmıb, yəni artıq həmin proqram çərçivəsində sosial xəritələşmə həyata keçiriləcək, yəni elektron qaydada Nazirliyin nümayəndələri və yaxud da ki, vətəndaşlar Azərbaycan hansı regionunda hansı sosial xidmət göstərilirsə,
yəni müəssisələrimiz mövcuddur və yaxud da ki, yarım stasionar müəssisələrimiz mövcuddursa, onlar haqqında məlumat verəcək. Bu da vətəndaşların birbaşa sosial xidmətə çıxışını asanlaşdıracaqdır. Çünki bugünkü gün elə bir xəritə mövcud deyil, vətəndaşlar bu barədə məlumat almaq üçün Nazirliyin qaynar xəttinə zəng edirlər və bizim əməkdaşlar, qaynar xəttinə əməkdaşlar onlara müəyyən istiqamətdə verirlər. Lakin xəritələşmə yekunlaşdıqdan sonra artıq həm vətəndaşlar, həm digər dövlət qurumları həmin xəritələrlə tanış ola biləcək və hansı rayonda, hansı müəssisələr var və yaxud da ki, vətəndaşlara hansı xidmətlər, sosial xidmətlər göstərilə bilər, onlarla bağlı məlumat veriləcək. Eyni zamanda proqram çərçivəsində mütərəqqi beynəlxalq dövlətlərin təcrübəsinin öyrənilməsi öz əksini tapmışdır. Bu, həm layihələr çərçivəsində həyata keçiriləcək, yəni beynəlxalq təşkilatlar tərəfindən olan layihələr çərçivəsində, həmçində təcrübə mübadiləsi nəticəsində həmin təcrübələr öyrənilərək ölkə daxilində sosial xidmətlərin inkişafına təsir göstərəcək. 2023-cü ildən qəbul edilən proqrama əsasən artıq sosial xidmətlə bağlı müəyyən qanunverici aktlarında dəyişiklik layihələri hazırlanmışdır ki, bu həm xidmət ala biləcək şəxslərin əhatə dairəsini genişləndirəcək təsdiq olunduqdan sonra, həm əhaliyə sosial xidmət müəssisələrində, o cümlədən yarım stasionar müəssisələrdə və evdə xidmət göstərilən zaman daha artıq xidmətlərin göstərilməsinə öz təsirini göstərəcəkdir. Digər bir yenilik bu sahədə, bildiyiniz kimi hal-hazırda Nazirlik tərəfindən sosial sifarişlər çərçivəsində qeyri-hökumət təşkilatlarına müəyyən sosial xidmət layihələri verilir ki, artıq bu proqram çərçivədə həm layihələr genişləndiriləcək, həm də onların davamlılığı təmin olunacaq ki, bugünkü gün həm dövlət tərəfindən əhaliyə sosial xidmət göstərilir, həm də qeyri-hökumət təşkilatları dövlətlə əməkdaşlıq etməklə, dövlətin maliyyəsi ilə həmin xidmətləri vətəndaşlarımıza göstərəcək. Suallarım bu qədər idi. Cavablar üçün təşəkkür edirəm. Sağ olun. Qeyd edim ki, müsahibim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdür müavini Pərviz İbrahimli idi. Məndən hələlik bu qədər.